Əziz tamaşaçılarımız, qeyd elədiyimiz kimi reseptsiz həkim nəzarəti olmadan alınan dərmanlar və onların fəsadlarından danışmaq istəyirik. Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasının Poliklinika şöbəsinin müdiri Cərrah Səadət xanım Aşurova studiyamızdadır. Səadət xanım, xoş gəlmisiniz. Səbəniz. Salamlayırıq. Səadət xanım, bilirik ki, dərman vasitələri haqqında, eləcə də əczaçılıq fəaliyyəti haqqında Azərbaycan Respublikasının qanunu var və bu gün bu qanunlar süzgədən məsələni necə tənzimləyir? Apteklərdən reseptsiz dərman alınmasına icazə verirmi və qadağalar nədir? Bilirsiniz, əslində mən həkiməm, ona görə də reseptsiz dərman almağına qarşıyam. Olmaz. Nə üçün? Çünki bir dərmanın əgər xəstəyə təyin olunubsa, əgər o sizə yaxşı kömək edirsə, onu siz qonşunuza deyib və qonşunuzun həmən dərmanı gedib alıb istifadə eləməsi düzgün olmaz. Nə üçün? Ona görə ki, siz həkimə gedəndə, həkim sizi müayinə eləyir, siz müayinədən keçirsiniz və hər hansı bir xəstəliklərimiz, xroniki xəstəliklərimizin olduğu da aşkara çıxır və ona uyğun həkim sizə xüsusi dərmanlar yazır, sizə aid olan dərman yazır. O sizə aid olan və sizin xəstəliyinizi müalicə eləyən dərman, sözsüz ki, qonşunuzun xəstəliklərini bilmədiyi halda onu müalicə eləyə bilməz. Ona görə də mən buna qarşıyam. Hər bir insan apteka müraciət edəndə orada hətta vitaminlər belə reseptlə satılmalıdır. Mən bunun tərəfdarıyam və istərdim ki, bu Azərbaycanda da daha geniş tətbiq olunsun. Tək Bakıda yox, Azərbaycan digər bölgələrində də. Yeri gəlmişkən, xarici təcrübə nə deyir? Xarici təcrübə bunu deyir ki, xarici təcrübədə hətta vitamin belə həkim reseptsiz satılmır, həkimsiz satılmır. Həkimdən icazə alınmadan, həkim ona təyinat vermədən heç bir dərman aptekdən verilməz. O dərmanın vitamindir, deyərik ki, hə, xeyirdir, alır uşağa verir periodik içməyə və yaxud da ki, böyük adam içir ki, yaz payız sağlamlığına, öz sağlamlığına xeyir etmək üçün içir. Ancaq bu belə deyil. Onu da həkim təyin eləməlidir. Ola bilər sizin bədəninizdə olan bu vitaminin aşırı dərəcədədir. Siz eyni vitamini bir daha içirsiniz. Bu, ağır fəsadlara gətirib çıxara bilər, zəhərlənmələrə gətirib çıxara bilər, həmən vitaminin orqanizmdə çox olan digər xəstəliklərə gətirib çıxara bilər, ən ağır bir dərəcə ölümə gətirib çıxara bilər. Və xəstə o vəziyyətə düşəndən sonra həkimə müraciət eləyəndə, sözsüz ki, biz həkimlər də ona yardım göstərə bilmirik və verilən klinikanı tapa bilmirik, nədən xəstələndiyini bilmirik, nə üçün bu hala düşdüyünü bilmirik. Ona görə də burada tək xəstənin yox, həkimi də pis vəziyyətdə qoyurlar. Ona görə mən onun tərəfdarı deyiləm. Ən vacib odur ki, həkimə müraciət eləyib 10 dəqiqə, 15 dəqiqə həkimin məsləhətini alıb, konsultasiyasını alıb həmən dərmanı içmək daha xeyirlidir. Nəinki qonşum içib, mən də içim, ona kömək elədi, mənə də kömək eləyəcək. Niyə bu təfəkkürlə yaşayırıq görəsən? Niyə bizdə belədir? Bizdə biraz həkimlərə, biraz bilmirəm, həkimə qarşı bizdə belə bir tendensiya var ki, həkimə getmək olmaz. Bilmiyorum, yəqin ki, bu illər boyu yığılan bir şeydir. Nədən sizcə? Səbəb nədir? Bilirsiniz, biz digər millətlərdən fərqli olaraq biz... İtimadımız zaman-zaman bəlkə haradasa qırılıb, ondandır. Yox, mən deməzdim ki, savadsız həkimlər var. Belə bir şey yoxdur. Yox, gəlin belə deyək də, istənilən bir sahədə peşəkarlarla yanaşı-naşılar da var. Bir iş olan yerdə nöqsan olduğu kimi, hər sahənin yaxşısı olduğu kimi pisi də var. Və bugün müəllim adına şərəf gətirənlərlə yanaşı, ləkə gətirənlər olduğu kimi, həkim adına da şərəf gətirənlərlə yanaşı, yəni kölgə salanlar da var və bu qaçılmazdır. Sözsüz, lakin bu kölgə salanların tək burada həkimlə bağlı deyil. Burada ola bilər ki, verilən analizlərin düzgün çıxmaması, o da var, o da xətadır. Ola bilir ki, bir klinik, məsələn, 3-4 yerdə analiz veririk, onlar fərqli çıxır. Bu analizləri yoxlayanlar bəs həkimlər deyilmi? Yox, o analizi yoxlayanlar həkimlər, onlar da həkimlərdir. Ancaq bizdə analizi bir var, əllə yoxlayırlar. Bir də var, onu hər hansı bir aparat yoxlayır. Hər hansı bir cihaz yoxlayır. Günahkar aparatlardır. Yox, deməzdim günahkar aparat. Ola bilir, xətalar ola bilir. Yəni, xətasız insan yoxdur. Bunu qəbul eləyək. Ona da, həkim də bir yerə qədər xəstəyə yardım göstərə bilir. Bizim
millətimizin sadəcə bu, mən belə fikirləşirəm ki, xüsusiyyətidir. Ən son anda həkimə getmək, ən son anda həkimə getmək xüsusiyyətidir. Biz hər yerə gedirik, hər şeyə çatırıq, hər bir şeyə yerli yerində edə bilirik. Sadəcə özümüzün sağlamlığına və özümüzə aid olan ən vacib bir şeyə hamıdan axırda gəlirik. Səadət xanım, həkimdən öncə çox üzr istəyirəm. Yəqin ki, bir vətəndaşsınız da, yəni peşəmizi kənara qoysaq, həm də siz də bu xalqın bir nümayəndəsisiniz və sizin də qulağınız eşidir hansısa sözləri, sizin də gözünüz görür. Məsələn, insanlarımızın çoxu deyir ki, valla canım ağrıyıram, həkimə gedəcəyim, valla min yerimdən xəstəlik çıxacaq və yaxud da bir inamsızlıq var. Bəzi həkimlərin, bəzi vurğunu vururam həkimlərin, xüsusi firmalarda əməkdaşlığı qorxusu insanlarda. Yaxşı, belə hallarda insanlar o yazılan reseptlərdəki dərmanlara belə necə güvənsinlər? Belə nəticə baş verir ki, artıq insanlar həkimə deyil, reseptə deyir, qonşusuna, bibisinə, xalasına soraqlayaraq özünə sanki müalicə etməyə başlayır. Haradasa siz dediyinizə mən razıyam, baxmayaraq ki, həkiməm. Bu da vardır. O da yenə eyni qaydada xətaların olmasıdır. Orada hansısa bir boşluqların olmasıdır. İnsanın, o bir, sırf insana bağlı bir şeydir. Əgər bir insan vicdanla həkimlik eləyirsə, vicdanla qarşısındakı xəstəni özününkü bilirsə və fikirləşir ki, mən getsəydim həkimə, mənim başıma boyun açsaydılar, mən necə olardım? Onu qəbul eləsə, mən fikirləşirəm ki, belə xətalar olmaz. Qazanılan 5-10 manat sözsüz ki, xeyli bir işə xəstənməz. Hələ-hələ kimisə xəstəliyindən, ağrıyan canından. Bir də onu qeyd edim ki, bizim insanlarda o, siz dediyiniz kimi ki, gedəcəm həkim milyon dənə xəstəlik tapıb çıxaracaq. Vallahi bu belə deyil. Nə üçün? Çünki biz həkimə, xaricdə belə bir tendensiya var Azərbaycandan kənarda. Bütün ölkələrdə, mən bir neçə ölkədə görmüşəm bunu, onlarda sırf hamı bilir ki, 6 aydan sonra, 1 yaşdan sonra mütləq müayinədən keçməlidir. 1 ildən sonra müayinədən keçməlidir. İnsan özü özünü bir hər ildə xəstəlikləri varsa da onun qarşısını almaq üçün müayinələrdən keçir. Həyat tərzinə əslində bunu çevirmək lazımdır. Bizdə bu sistem düzgün qurulmayıb. Bizdə yoxdur. Necə düzgün qurulmayıb? İnsanlar həkimə müraciət eləməyə qorxurlar ki, hə, çox xəstəlik çıxacaq. Çünki o ən axırıncı hava həkimə gedib, heç onu özü bilmir. Cədil xanım, dərmanlar da mövzudan əgər danışırıqsa, baxın, bəzən olur ki, həkim bizə resept yazıb, yaxınlaşırıq apteka, əczacı baxır və məsələn, bir dərmanın, həkim yazdığı dərman 80 manatdır, məsəl üçün də. Əczacı məsləhət görür ki, bunun əvəzləyicisi var, daha ucuz qiymətə tutaq ki da. Yəni, bu məsələyə münasibətiniz necədir? Dərmanın keyfiyyəti onun qiyməti ilə ölçülürmü? Belə hallarla rastlaşırıq da biz. Mən bir həkim kimi. Əvəzləyicilər nə əvəzləyicilər, dərəcədə? Yaxşı, belə tövsiyə olunanlar, aptekdə olan dərmanlar müxtəlif qiymətlərədir. Ola bilər ki, əvvəllər sovet dövründə 1 qəpiyə öskürək dərmanı var idi. 1 qəpi idi onun dəyəri. O çox kömək eləyirdi. Çox, yəni dəyəri bir bahalı bir dərman deyil ki, 1 qəpikdir. İndi də o dərman var, yenə də ucuzdur. Yəni, bahalı bir şey deyil. Sadəcə o, bahalı dərmanlardan daha yaxşı kömək eləyir. Ancaq bu demək deyil ki, siz gedib onun ucuzlusunu almalısınız, o kömək eləyir deyə. Və yaxud da ki, bu bahalıdır, bu kömək. Yox, sadəcə həkim sizə yazdığı dərmanı, belə fikirləşirəm ki, apteklərdə işləyən insanların hamısı ya farmakoloq olmalıdır, terapevt ya da farmakologiya fakültəsini qurtaran bir insan bu olmalıdır. Bu tip aləmində reseptlərin yazılışı bəli. Qəbul qaydasını öyrənən elm. Bəli, bunu tibbi savadı olmalıdır bunu mütləq. Çünki tibbi savadı olmadan, mən resept yazıb xəstəni apteka göndərirəmsə və xəstə aptekdə mənim istədiyim buna lazım olan dərmanı tapmırsa, bu dərmanı mən yazmaqda onun 80 manat olmağında deyil. Sadəcə o dərmanın o xəstəyə, onun digər patologiyalarını nəzərə alaraq təyin etdiyim üçün yazdığım dərmandır. O gəlir apteka, Allah şükür, indi mobil telefonlar hamı da var. Yəni, aptekdə əgər sizə təklif edirlərsə ki, bunu yoxdur, əvəzləyicisi bunu verə bilərik sizə və bu daha ucuzdur, daha yaxşıdır, onu bir dənə həkimə zəng edib,
Allah şükür həkimlərin hamısı telefona cavab verir. O bir problem deyil. Ha vaxt gecə gündüz həkimlər sadəcə sırf telefona bağlıdılar. Yəni xəstə hansı saatda zəng edir? Yəni əl çatandır. Əl çatandır. Sədət xan, vaxtımız bitib, amma çox qısa deyə bilərsiniz. Niyə görə həkimlərin reseptdə yazdığı o xəttini özlərindən başqa heç kəs başa düşmür? Onu valla bilmirəm. O həkimin yenə də o sırf insana bağlı bir şeydir. Bütün həkimlərin xəttini oxumamaq mümkün deyil. Çox elədir. Bir də aptekdə oxuyurlar. Spesifikdir, oxumaq olsa da spesifikdir. Spesifikdir, çünki o latın dilində yazır. Reseptlərin əksəriyyəti latın dilində yazılır. O latın dilində yazan aptekdə farmakoloq latın dilini bildiyi üçün o dərmanı bilir nə hansıdır. Yo, latın dilini əksəriyyətimiz bilirik deyil. Yox, siz keçdiyiniz latın dili deyil. Orada dərmanın dozası olur, nə qədər qaydası olur içməli. Şifrələnmişdir. İndi daha sadələşmiş bir formada yazırlar. Yəni adi loru dilində yazılır. Daha anlaşılandı deyirsiniz. Çox sağ olun, uğurlar sizə. Təşəkkür edirik. Can sağlığı diləyirik sizə də və bizə baxan bütün tamaşaçılarımıza. Sağlam olmaq üçün həm də sağlam qidalanmaq lazımdır, əziz tamaşaçılar.